Belçika paytaxtında sıradan bir gün. Gün ərzində isə üçlü görüş hazırlaşır. Ursula von der Leyen, Nikol Paşinyan, Anthony Blinken görüşünə. Avropa Komissiyası Prezidentinin Ermənistan Başnaziri Nikol Paşinyanla ABŞ Dövlət Katibi Anthony Blinken ətrafına toplaması heç də səbəbsiz deyil. Bu barədə bir qədər sonra. Vacib olan məsələ Azərbaycansız keçiriləcək görüşdə. Ermənistan-Azərbaycan münaqişəsinin müzakirəsi məsələsidir. Yəni onsuz da gərgin olan münasibətləri bir qədər də gərginləşdirmək təşəbbüsləri. Ursula von der Leyen Azərbaycanın mövqeyi artıq çatdırılıb, həm də Avropa Komissiyası rəhbərinin Azərbaycan prezidentinə etdiyi telefon zəngi zamanı. Eyni ilə Birləşmiş Ştatlar Dövlət Katibinə bildirildiyi kimi. Telefon danışığı əsnasında həm də 2022-ci ildə Azərbaycan və Avropa İttifaqı arasında imzalanan enerji sahəsində strateji tərəfdaşlığa dair anlaşma memorandumunun əhəmiyyətinə də toxunulub. Yəni Avropa enerji təminatı məsələsində Azərbaycanın tərəfdaş olaraq onlar üçün əhəmiyyətindən xəbərdardır. Ancaq bu artıq başqa bir müzakirə mövzusudur deyib təkrar görüşün keçirilmə səbəbi və müzakirə edilə biləcək məsələlərə qayıtmaq istəyirik. Paşinyanına yeni paketlərin təslim olunması olacaqdır, yeni fəaliyyət planı təqdim olunacaqdır, bundan sonra hansı addımlar atılacaqdır, xüsusən də burada Rusiya ilə bağlı olan məsələlər öz həllini tapmalıdır. Bir daha Qərb onu göstərmək istəyir ki, kim istəyirsə Avropa ilə əməkdaşlıq etməyə, NATO-ya inteqrasiya etməyə, ümumiyyətlə Avropaya inteqrasiya etməyə, Avropanın qapıları həmin o dövlətlərin üzərinə açıqdır. Ermənistan isə Rusiyadan ala bilmədiyi yardım dolayısıyla qərbə sığınmaq dərdindədir. Yəni bir politika dəyişikliyi var. Ermənistan İranla ilişkiləri sıcaq tutmaya çalışıyor. Çünki Azərbaycanla bir şəkildə qarşılaşdığında İranı yanında görmək istiyor, silah, mühimmat dəstəyi bağlamında özəlliklə. Üçüncü husus, Fransanın başına çəkdiyi bir Avropa akımı var. Ve bu Avrupa akımı doğrudan Ermenistan'a hem silah yardımı yapıyor hem de Kafkasları Rusya'yı dışarıya çıkararak şekillendirmeye çalışıyor. Yani Cənubi Qafqazda əzələ nümayişi gedir. Brüssel görüşünün regionda yeni gerginliği yaratacağı ise istisna edilmir. Nermin Kerim, Yalçın Tahiroğlu, Qəhrəman Məmmədov, Mətin Paşayev, Astava Xəbər.